Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sentyabrın 13-ü saat 19:00 radələrində Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin kəşfiyyat diversiya qrupu terror təxribat əməliyyatları həyata keçirmək məqsədilə ordumuzun Kəlbəcər rayonu Mərcimək yaşayış məntəqəsi istiqamətində yerləşən döyüş mövqelərinin arasındakı dərə boşluqlarından istifadə edərək bölmələrimizin yerləşdiyi əraziyə sızmağa cəhd edib. Bu barədə Manset, Azza Müdafiə Nazirliyindən məlumat verilib. Döyüş növbətçiliyi aparan hərbi qulluqçularımızın sayıqlığı nəticəsində təxribatın qarşısı alınıb, kəşfiyyat diversiya qrupu bir üzvü yaralı olmaqla geri çəkilməyə məcbur edilib.